Sözümüz var, Namiq məna ilə bağlı sözümüz var. Həqiqətən özüm artıq narahat olmağa başlamışam. İlin günün bu vaxtı toylar da yoxdur. Mən 3000 manatlıq kostyumu necə alıb verəcəm? Mən niyə bu qədər böyük danışdım? Həyəcandan ölürəm. Bir göstərin görüm neçə kilo olub bu. Və gördüyüm qədəriyle arıqlama prosesi çox ciddi və qətiyyətlə gedir. Allahın izni ilə tədrizən gedir. Artıq bir aya üç gün qalır nazirxanamızdan mərcimizə. Yəni ciddi şəkildə, ciddi cəhdlə üzərinə düşmüşəm. Demək olar ki, çörək yemirəm bir aydır, şirin şey yemirəm bir aydır. Tam təcrid olunmuşam və bayaq qeyd elədiyim kimi oruc da tuturam və mütəmadi olaraq hər gün ən azı 2 saat, 3 saat məşq edirəm. Axırıncı dəfə nə vaxt çıxmışsınız tərəziyə? Axırıncı dəfə, demək olar ki, hər gün bir iki dəfə, üç dəfə özümü çəkirəm. Yəni, çünki bilirsiniz, mənim üçün ən ağır, ən çətin odur ki, xalqın qarşısında söz vermişəm. Yəni, o mənim üçün çox məsuliyyətli bir işdir. Yanmasaydım, Allah uzaq eləsin. O mənim üçün artıq mən cəmiyyətdə qeyri-ciddi insan kimi tanınmazıydım ki, söz verdim, sözümün üzərində deyənmadım. O mənim üçün belə pis çıxmasın, ölümə bərabər bir şeydir. Yəni, Mənzurə xanımda 5 maaşı götürsün, ayın öndə hazır vəziyyətdə xarş edirəm Mənzurə xanım. Mənzurə xanım, ara baxırsan, sən 500 maaşı götür, gəl. Mənzurə xanım, xarş, 500 maaşı götür, gəl. Hə, sonra Ceyhun dostumuz. Ceyhun da görürəm orada. Ceyhun məlum, 500 maaşı götür, gəl. Uğurlar arzun edəm sizə. 127 kilo ilə, 126-900 ilə yarışmaya qatılmışdım, mərcə qatılmışdım. İdmana get canım, səlamət olsun. İdmana get canım, səlamət olsun. An 14-ü efini izləməyə qaçırma. Mən neyim yiyəcəm? Mən nə iş gördüm? Adam necə iddialıdır? Sən də bir himə bəndiymişsən. İndi mən neyim yiyəcəm? Amma nə qədər duaçı olacaq sizə? Duaçıdır, yox, duaçıdır. Yəni, bu həmişə gedəcək. İdmana başladısa, o dayandırmayacaq. Mənə deyir ki, nə yaxşı sən məni belə qaza gətirdin, yoxsa mən belə arıqlayan deyir. Yəni, nə bilim, imkanın olsa biraz kostümün qiymətindən aşağı düşərsən, yəni çox məni tükanda utandırmazsan. Təbii ki, bu bir zarafatdır.